Açıbidardakı Bakı Krişna Şur Cəmiyyətinin pionerlərindən biri təxminən 1985-86-cı ildə bu hərəkatın Azərbaycanda Bakı Krişna Şur Cəmiyyətinin və yaxud Hare Krishna hərəkatının Bakıda yaradılmasında faal iştirakçı onlardan biri kimi demək istərdim ki, Krishna Şuru hərəkatı qədimi vedalara əsaslanan, dünyanın qədim yazmaları olan vedalara əsaslanan bir elmi təbliğ edir. Məqsəd, vahid Allah anlayışı, vahid Tanrı, vahid Allah anlayışını insanlara əməli sürətdə anlatmaq və həmçinin Tanrı müqəddəs adlarını bəşəriyyətə yaymaqdır. Sözsüz ki, bu yola duranlar, sözsüz ki, müəyyən həyatı prinsiplər yaşamalıdırlar. Çünki bunlar, bu prinsiplərsiz insan ruhani yolun dərkinə, dərinliyinə yələnə bilməz. Məhz bu mənada bizim ruhani prinsiplər insana yaşadığı müddət ərzində, bu yola durduğu müddət ərzində məsləhətdir ki, insan heyvani məhsullardan imtina etməlidir, spirtli içkilərdən imtina etməlidir, narkotik maddələrdən imtina etməlidir, zina işlətməməlidir, ailə həyatı qurmalılar, sözsüz ki. Və bir də qumar oynamanda fəal iştirak etməmək, qumar oynamanda iştirak etməmək və bu dörd qadağa əslində normal insanın yaşadığı həyat tərzindən xas olan bir problemdir və bu təzə bir şey deyildir. Sadəcə ruhani yolu qədəm qoymaq istəyən insan birinci növbədə bu şeylərə ciddi yanaşaraq öz həyatını başlaşdırmağa çalışmalıdır və bunun üçün müqəddəs adın Hare Krishna Mahamantranın tərənnümü məsləhət görülür və müəyyən gün ərzində müəyyən miqdarda onun tərənnümünün zikri məsləhət görülür və hər bir dində olduğu kimi hər bir dində həmçinin bu zikir prosesi tanınan adlanan tərənnüm prosesi məsləhət görülür. Hare Krishna Mahamantranın böyük qurtuluş nəğməsinin tərənnümü xüsusilə 500 il bundan əvvəl İlahi Çaytanya Mahaprabhu tərəfindən bəşəriyyətə təqdim edilmişdir və bu müqəddəs adın tərənnümündə insan öz qəlbinin dərinliyində yatan Tanrıya sevgini oyata bilər. Ürəyini taşlaşdırmaq vasitəsilə qəzəb, kin, küdürət, lovlalıq, digər başqa keyfiyyətlər, lazımsız keyfiyyətlərdən azad edərək o, deməli, qəlbin təmizliyi və Tanrıya yaxınlaşma yolunda inkişaf edə bilər. Məhz bu mənada hər bir dində olduğu kimi Tanrı müqəddəs adlarının tərənnümünə ehtiyacı var və Hare Krishna müqəddəs adı isə xüsusilə qəlbdə yatmış Tanrıya məhəbbət, Tanrıya sevgi hissinin oyadılması üçün təyin olmuşdur və bu hisslər təmizlənəndən sonra, bizim hisslərimiz, maddi hisslərimiz təmizlənəndən sonra qəlbdə olan o məhəbbət hissi tədricən üzə çıxaraq həm həqiqi qəlb xoşbəxtliyə, həm də bəşəri sabəqə gətirib çıxarırlar.